Əttur Dağ surəsi Merhamətli və rəhimli Allahım adıyla And olsun dağa And olsun yazılmış kitaba nazik dəri üzərində olan kitaba And olsun Beytül Məmura And olsun yüksək tavana And olsun alovlanan dənizə Rəbbinin əzabı hökmən vaqe olacaqdır. Heç nə onun qarşısını ala bilməz. O gün göy şiddətlə sarsılacaq. Dağlar da hərəkətə gələcəkdir. O gün vay halına haqqı yalan sayanların, o kəslər ki yalan bataqlığında əylənirlər O gün onlar amansızcasına sürüdülərək cəhənnəm oduna atılacaqlar. Onlara deyiləcək: Bu sizin yalan saydığınız cəhənnəm odudur. Bəlkə bu da sehrdir. Siz görmürsünüz. Yanın orda. Dözsəniz də dözməsəniz də sizin üçün eynidir. Sizə ancaq etdiyiniz əməllərin cəzası verilir. Şübhəsiz ki, müttəqilər cənnət bağlarında və nemət içində yaşayacaqlar. Rəbbinin onlara bəxş etdiyinə sevinəcəklər. Rəbb-i onları cəhənnəm əzabından xilas etmişdir. Onlara deyiləcək: "Xeyirxah əməllərinizin əvəzi olaraq nuş canlıqla yeyin, için. Onlar səflərlə salınmış mütəkkələrə bir səhlənəcəklər. Biz onları iri qara gözlü hurilərlə evləndirəcəyik. Möminlərin imanda onların arxasınca gedən nəslərini də cənnətdə özlərinə qovuşduracağıq. Onların aməllərindən heç bir şey əskiltməyəcəyik. Hər kəs qazandığının gerovudur. Onlara istədikləri meyvədən və ətdən bol-bol verəcək. Onlar orada bir-birinə şərab dolu badə uzadacaqlar. Bu şərab onları nə boşboğazlığa, nə də günaha təhrik edər. Onların ətrafında xidmətlərinə verilmiş, qorunub saxlanılan mirvarı kimi yeniyetmə oğlanlar dolanacaqlar. Onlar bir-birinə üz tutub soruşacaqlar. Onlar deyəcəklər: Biz əvvəllər ailəmiz içində olarkən Allahdan qorxurduq. Allah da bizə mərhəmmət göstərdi və bizi qızmar, yel əzabından qorudu. Biz əvvəllər ona dua edirdik. Həqiqətən o, yaxşılıq edəndir. Rəhəmlidir. Onlara xatırlat. Sən öz Rəbbinin neməti sayəsində nə kaһinsən, nə də dəli. Yoxsa onlar o bir şairdir, biz onun ölümünü gözləyirik deyirlər. Peki, gözləyin. Mən də sizinlə birlikdə gözləyənlərdənəm. Yoxsa onların ağılları bunu onlara əmr edir. Yahut onlar azğın adamlardır. Yoxsa onlar bunu özündən uydurdun deyirlər. Xeyr, onlar iman gətirmirlər. Əgər doğru söyləyirlərsə, qoy ona bənzər bir kəlam gətirsinlər. Bəlkə onlar öz-özünə yaranıblar. Yaxud onlar yaradanlardır. Yoxsa onlar göyləri və yeri yaradıblar? Xeyr. Onlar qətiyyən inanmırlar. Yoxsa sənin Rəbbinin xəzinələri onlardadır? Yahut onlar hökm sahibi idilər? Yoxsa onların üstünə çıxıb mələklərin söhbətlərini dinlədikləri bir nərdivanı vardır? Onda qoy onların mələkləri dinləyənləri anlaşıqlı bir dəlil gətirsinlər. Yoxsa qızlar onun, oğlanlar isə sizindir? Yoxsa sən onlardan bir mükafat istəyirsən? Və onlar da borclu qaldıqlarına görə ağır yük altındadılar. Yoxsa onlar qeybi bilir və onu yazırlar? Yoxsa bir hiylə qurmaq istəyirlər? Amma kafirlər özləri o hiylənin qurbanı olacaqlar. Yoxsa onların Allahdan başqa bir məbudu var? Allah onların qoştuqları şəriklərdən uzaqdır. Əgər onlar göy parçalarının düşdüyünü görsələr, bulud topasıdır deyərlər. Sən onları sarsılacaqları günə qovuşana qədər hər kəs. O gün hilələri onlara heç bir fayda verməyəcək və onlara kömək göstərilməyəcəkdir. Həqiqətən zalımlar üçün bundan başqa əzab da hazırlanmışdır. Lakin onların çoxu bunu bilmir. Sən öz Rəbbinin hökmünə səbr et. Həqiqətən sən bizim gözlərimiz önündəsən. Yuxudan qalxdıqda Rəbbini həmdilə zikr et. Gecənin bir vaxtında bir də ulduzlar batandan sonra onun şəhninə təriflərdi.